Ya Allah, salam aleykum, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi güzlü macun hazırlayıram. Fındıq ləpəsidir, qoz ləpəsidir, badam ləpəsidir. Bunları əl maşında çəkilir, hazırlanır. Kişi, qara kişmiş, bahalı qara kişmiş vurulur. Hə. Bunlar çox güclü vasitədir, istilik gətiricidir. Kimdə soyuq dəymə, kimdə vaspeleniya varsa çox güclü müalicəyə səbəbdir. Təmiz bal vurulur içinə, İran balı. Təmiz baldır. Hə. Bunlar hamısı qarışdırılır. 1 kiloluq bankada hazırlanır. Bunlar hazır vəziyyətdə. Yəni aparıb pulunuzu heç vaxtı bu dərmana verməyin ki, insanda bu insanda daha çox üzr istəyirəm dönə-dönə cinsi fəaliyyətini gücləndirir. Cinsi fəaliyyəti zəif olanlar bundan istifadə etməlidir mütləq. Hə, qiyməti də 55 manatdır. 1 kilodur. İstəyən olsa profilimdə nömrə var. Ya Allah, salam aleykum, hər vaxtınız xeyir olsun. Gördüyünüz kimi güzlü macun hazırlayıram. Fındıq ləpəsidir, qoz ləpəsidir, badam ləpəsidir. Bunları əl maşında çəkilir, hazırlanır. Kişi, qara kişmiş, bahalı qara kişmiş vurulur. Hə. Bunlar çox güclü vasitədir, istilik gətiricidir. Kimdə soyuq dəymə, kimdə vaspeleniya varsa çox güclü müalicəyə səbəbdir. Təmiz bal vurulur içinə, İran balı. Təmiz baldır. Hə. Bunlar hamısı qarışdırılır. 1 kiloluq bankada hazırlanır. Bunlar hazır vəziyyətdə. Yəni aparıb pulunuzu heç vaxtı bu dərmana verməyin ki, insanda bu insanda daha çox üzr istəyirəm dönə-dönə cinsi fəaliyyətini gücləndirir. Cinsi fəaliyyəti zəif olanlar bundan istifadə etməlidir mütləq. Hə, qiyməti də 55 manatdır. 1 kilodur. İstəyən olsa profilimdə nömrə var.